Hadisə Şəmkirin Zeyəm Cırdaxan kəndində qeydə alınıb. Təqaüdçü qadını son dəfə dünən axşam saatlarında yas yerində görüblər. Hətta onu axşam saatlarında da bir neçə nəfər görüb. Zeyh çaldılar, dediler ki, xalan qız ölüb, gəldik, girdik. Öz ölümünü oxşamırdı, şübhəliydi. Təcili yardım geldi, dedi ki, polisə zeyh çal, polisə zeyh çaldım, xəbər verdim, polis geldi. Bizi götürdüm orqa. Başında saçı bütün qurumuşdu. Bütün də bir dənə, mən ucunu qaldırdım onun, baxdım. Bir dənə quru saç qalmamışdı. Bütün qan içindiydi başı. Axıb gedib anarda da göllənmişdi. Dünən əlavə qızınla danışıb. Heç kimlə ədavət olan insan deyildi. Fağır. Başını sallayıb özünlə dolaşır. Qadının üzərində zorakılıq və xəsarət əlaməti aşkar olunub. Tez bir zamanda Şəmkir rayon polis şöbəsinin əməkdaşları hadisə yerinə baxış keçirib. Meyit ekspertizi üçün rayon morquna təhvil verilib. Hadisə ilə bağlı cinayət işi başlanıb. Nazir Quliyev, Elgiz Abdurrahmanov, Dünya TV.